İmam Muhammed Taqi, İmam Ali Yannagi ve İmam Hasan Askari aleyhisselam. Bu büyük şahsiyetli imamların yaşadığı mühit bir-birine çok oxşuyordu. İmam Rıza aleyhisselamın şehadetinden sonra Mamun onun yegane oğlu İmam Muhammed Taqi aleyhisselamı Bağdada çağırdı. Mühabbet göstererek öz kızını ona verdi. Tam hürmet ve izzetle onu öz yanında saxladı. Bu rəftar zahirdə mülayim ve mühabbetli bir addım olmasına bakmayarak, hakikatte imamın her bir cihetten nezaret altında saxlanılmasına nail olmak için idi. İmam Ali Yannagi ve İmam Hasan Askari aleyhisselamın öz imametleri dövründe xilafet paytaxtı olan Samirədə yaşamaları yalnız həbs xarakteri daşıyırdı. Bu ali cənab şəxsiyyətlərin imamət dövrü üst-üstə 57 ildir. O dövrdə İranda, İraqda, Suriyada yaşayan şiyələrin sayı 100 minlərlə idi. Onların arasında minlərlə mühəddis və alimlər yetişmişdi. Bununla belə, bu üç imamdan nəql olunan hədis həddən artıq az, ömürləri də çox qısa olmuşdur. 9-cu imam 25 il, 10-cu imam 40 il və 11-ci imam isə 27 il yaşadıqdan sonra şəhid edilmişdir. Bunların hamısı aşkar şəkildə göstərir ki, bu imamların dövründə nəzarət məsələsi və müxalifətlərin manecilikləri çox kəskin olmuş. Onlar da öz vəzifələrini azad şəkildə yerinə yetirə bilməmişlər. Bununla belə, Üsuliddin və Füruiddin də onlardan bir çox qiymətli hədislər nəql olunmuşdur. Əsrin imamı Həzrət Mahdi, Sahib-əz-Zaman, Əcəl-Əl-Ətəla, Fərəcəh-Şərif. İmam Həsən Əskəri aleyhisselamın imaməti dövründə xilafət aparatı qərarı almışdı ki, o Həzrətin canişinini mümkün olan hər bir yolla aradan aparsın və bununla da imamət məsələsinə və nəticə etibarı ilə Şiə məzhəbinə son qoysun. İmam Həsən Əskəri aleyhisselam başqa cəhətlərdən əlavə bu xüsusda da kəskin nəzarət altında idi. Buna görə də imamın təvəllüdü gizli baş verdi. Atası həyatda olduğu 6 il ərzində o həzrət nəzərlərdən gizli saxlanılmış və xüsusi şiyələrdən başqa bir kimsəyə göstərilməmişdi. İmam Mahdi aleyhisselam atasının şəhadətindən sonra Allahın əmri ilə Qeybət-ü Suğraya, yəni kiçik qeyb dövrünə çəkildi. Bu dövrdə biri digərindən sonra naiblik məqamına seçilən 4 xəlifənin vasitəsilə şiyələrin 4 nəfərin vasitəsilə şiyələrin suallarına cavab verir və onların çətin məsələlərini həll edirdi. Bundan sonra o həzrətin böyük qeybət dövrü başlandı və yer üzü zülm, haqsızlıq və ədalətsizliklə dolduqdan sonra Allahın əmri ilə zühur edib bəşəriyyət üzərində haqq ədaləti bərqərar edəcəkdir. O həzrətin xüsusiyyətləri qeybə çəkilməsi, zühur etməsi və yaşı barədə Peyğəmbərdən sünni və şiə yolu ilə çoxlu rəvayətlər nəql olunmuşdur. Şiələrin böyük şəxsiyyətləri o həzrətin atasının dövründə onun huzuruna çataraq müqəddəs simasını müşahidə etmiş və atasından onun imamət müjdəsini almışdılar. Bunlardan əlavə, İmamət və nübüvvət bölməsində belə bir nəticə aldıq ki, yer üzü heç vaxt ilahi din və onu qoruyan imam olmadan davam gətirə bilməz. Din rəhbərlərinin davranışlarından çıxan əxlaqi nəticələr. Peyğəmbər-i Əkrəmin və s. din rəhbərlərinin tarixindən qısa şəkildə belə məlum olur ki, onlar həqiqət görən, haqqa tabi olan şəxsiyyətlər olmuş, bəşəriyyəti həqiqət görənliyə və haqqa tabi olmağa dəvət etmiş və bu yolda əllərindən gələni əsirgəməmişlər. Başqa sözlə desək, onlar həmişə çalışmışlar ki, insan fərdləri və cəmiyyət üzvləri lazımi səviyyədə inkişaf etsin.
İnsanlar nadanlıqdan, xurafatçı əqidələrdən uzaq olmaqla özlərini bir sıra düzgün əqidə və fikirlərlə zinətləndirsinlər. Onlar çalışmışlar ki, insan yaranmışlar arasında öz yüksək mövqeyini dərk etsin, ülvi məqamına ləkə gətirməsin. Yeyib içmək və qarnını doyurmaqdan başqa bir xüsusiyyəti olmayan yırtıcı heyvanlar kimi olmasın. İnsani xüsusiyyətləri məhz insaniyyət yolunda işlədərək öz əbədi saadətini əldə etməyə çalışsın. Onlar yalnız öz xoşbəxtliklərini fikirləşmir. Öz qarşılarında insan cəmiyyətinin xoşbəxtliyi və saadətindən başqa bir vəzifə görmürlər. Bu müqəddəs şəxslər öz saadətlərini yalnız bununla görürlər ki, özləri hamı üçün xeyir-bərəkət gətirsinlər. Digərlərini də bel olmağa vadar etsinlər. Onlar başqalarına göstəriş verirdilər ki, hər kəs özü üçün istədiyi şeyi başqası üçün də istəsin. Özləri xoşlamadıqları işləri başqalarına da rəva görməsinlər. Bu böyük məqamlılar məhz həqiqət görənlik və haqqa tabi olmaq sayəsində qeyd olunan insani vəzifəni və onun təfərrüatı olan sair məsələləri dərk etmiş, fədakarlıq xüsusiyyətinə malik olmuş, haqq yolunda bütün mənafilərini qurban verməyə hazır olmuş, bədxahlıqla yanaşı olan hər bir sifəti özlərindən uzaqlaşdırmış, bu yolda heç bir şeydən çəkinməmiş, rəzil xüsusiyyətlərdən və xütbəsənlikdən uzaq olmuş, yalan danışmamış, bir kəsə töhmət vurmamış və başqalarının canına, malına, namus və qeyrətinə toxunmamışlar. Bu xüsusiyyətlər və onların göstərdiyi təsirləri izahlı əxlaq bölməsində mütaliə olunacaqdır.